Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Artıq Bahar Bayramı ərəfəsindəyik, Novruza çox az qaldı. İnşallah bu bayramlar elimizə, yurdumuza, bütün ailələrə xeyirli uğurlu gəlsin, bol ruzili, bərəkətli, huzur dolu il olsun inşallah. Novruzumuzun atributlarından da biri səmənidir. Yəqin ki, bir çox xanımlar səməni düzətməyə başlayıb və başlamaq üzrədir. Mən bugün sizinlə məzi səmənisini paylaşacağım. Görünüşü ilə buğda səmənisindən biraz fərqlənir. Sanki çiçək açmış kimi görünür. Ona görə çox sevdim. İnşallah siz də hazırlayarsınız. İstədiyimiz qədər məzi götürürük və suda saxlayırıq. Haradasa 2-3 gün qalır, ancaq yəni bir şərtlə ki, hər gün suyu dəyişilir. Hər səhər suyunu dəyişirik ki, su bulanmasın və məzi sağlam bir şəkildə cücərsinlər. Bu məzi salatımızın ikinci günü də artıq gördüyünüz kimi suyu bulanıb dəyişirik və çox az artıq cücərmək istəyir. Suyunu dəyişib yenidən isti bir yerdə saxlayırıq, cücərməyə qoyuruq. Üç günün sonunda artıq mərcimiz gördüyünüz kimi cücərib və biz bir parça və yaxud daha sonra işlətməyəcəyiniz hər hansı bir tənzif götürə bilərsiniz. Bu şəkildə mərciləri parçaya bükürük və yenidən həmən qaba yerləşdiririk. Üzərinə isə su çiləyirik. Yəni nəzarət etmək lazımdır ki, nəmişlik getməsin. Bu şəkildə də haradasa 2 gün kifayət edər, saxlayırıq. Qeyd edim ki, parçaya bükdükdən sonra qaranlıq yerdə durması daha yaxşıdır və isti təbii ki, eyni zamanda da yenidən qeyd edim, üzərini çiləyirik, parça qurumamalıdır. Artıq 2 günün sonunda gördüyünüz kimi mərcilər çox gözəl cücərib, artıq istədiyiniz qablara yerləşdirmək zamanıdır. Daha sonra isə hər zamanki kimi eyni qayda ilə sulayaraq səmənimizi yetişdiririk. Bu qədər dəyərli izləyicilərim, videonun sona qədər izlədiyiniz üçün çox sağ olun. İnşallah hər zaman bayram süfrələriniz bol, bəzəkli və səmənili olsun inşallah. Gələn videolarda görüşmək üzrə, Allah'a əmanət olun.